Bismillahirrahmanirrahim. Bəhsimiz Qurani-Kərimdə İmam Həzrət Əl-Ələsinin haqqında nazil olan ayələr barəsində idi. Bu günləri Qurani-Kərimin yeni bir ayəsini, Ra'd surəsinin axırıncı ayəsini, yəni 43-cü ayəsini diqqətinizə çatdıracağam. Ayənin adı El-Mülk kitab ayəsidir. Kitab elmi. Söhbət peyğəmbərimizin peyğəmbərliyindən şahadətdən gedir. Kafirlər peyğəmbərlərin peyğəmbərliyi qəbul etməsələrdə Allah Taala peyğəmbərinə buyurur ki: "Sənin peyğəmbərliyinə Allahın şahadat verməsi və bir şəxs var, kitab elmi, bütün elimlər onun yanındadır. Bütün kitab elmi onun əlindədir. O şəxsin peyğəmbərliyi və şahadat verməsi kifayətdir." Ayəni oxuyaq. Ra'd surəsi 43-cü ayə. Və deyənlər ki, sən göndərilməmisən. Çafillər, sən peyğəmbər deyilsən deyirlər. Qul de kafa billahi şahidan bayni və baynakum. Mənim, mənimlə sizin aranızda Allahın şahidliyi və və men indehu ilmul kitab və kitab elmi olan şəxs kitab elminə malik olan şəxsin şahid olması kifayətdir. Peyğəmbər sənin peyğəmbərliyi və qəbul etməyənlərə görə narahat olmağa dəyməz. Allahın sənin peyğəmbərliyə və şahadat verməsi və o cümlədən də kitab elminə malik olan şəxs, kitab elmi əlində olan şəxs sənin peyğəmbərliyə və şahadat verməsi sənin üçün kifayətdir. Ayənin özü Hazrat Əliyəlsalam haqqında nazil olmuşdur və həmin kitab elmi bütün elmlər kitab elmini əlində olan şəxs bizim peyğəmbərimizdən sonra Əli ibn Əbu Talibdir və onun haqq olan canişinlərə Əhləbeytdir. Allahın salamı olsun onlara. Bu barədə hədislərə keçməmişdən qabaq mən bu ayənin qısa izahını vermək istəyirəm. Peyğəmbərimizin peyğəmbərliyini qəbul etməyənlərə Allahın Şahadəti kifayətdir. Bu nə məna daşıyır? Allah peyğəmbərimizin peyğəmbər olduğuna şahadət verir. Bunun mənasını belə izah edə bilər ki, Allahın şahadət verməsi sözlə deyil. Allahın peyğəmbərin həqiqi peyğəmbər olduğuna şahadət verməsi ona möcüzələr verməsidir. Peyğəmbər həqiqi Allah tərəfindən göndərilib. Hardan biləy bunu həqiqi Allah tərəfindən də bu? Allah bunun peyğəmbərliyini qəbul edir. Görün bu adam möcüzə göstərir ya yox. Və bizim peyğəmbərlərimizin özünün də bütün tarixdə, Quran ayələrində, etibarlı mənbələrimizdə əlində olan möcüzələrçi var. Digərləri onu gətirməkdə aciz olublar. Xariqul adə möcüzəvi işlər görmüşdür. Bununla da həqiqi Allah tərəfindən peyğəmbərliyini isbat etmiş olur. Allahın ona bu möcüzələri verməsi, peyğəmbər bunu hardan bazarır? Allah ona verir. Sən əsanı at olsun Acda Musa peyğəmbərə. Allah İsa peyğəmbərə verir ki, ölüni dirildsən, canatsan, görsün ki, bunu heç kəs bacarmır. O cümlədən də bizim peyğəmbərlərimizlə bağlı müxtəlif möcüzələri ki var, ayın bölünməsindən tutmuş digər möcüzələrə qədər, bu barədə Allah Taala peyğəmbərinə bu həqiqəti, bu bacarığı verir və bu möcüzəni göstərir. Bununla da isbat olunur ki, həqiqətən bu adam Allah tərəfindəndir. Allah bunu peyğəmbərlərinə şahadat verir. Allahın şahadat verməsi əməlidir sözdə deyil. Amma o şəxs ki, var ikinci bir şəxs, kitab elmi yanında olan peyğəmbərin peyğəmbərinə şahadat verir, onun buyurublar ki, həm sözdə, iki cür, həm də əməldə Hz. Əli (əleyhissəlam)un -Əl özü həm sözdə peyğəmbərin, peyğəmbərinə şahadat vermişdir. Ki baxırıq bunun şəxsiyyətinə. Hz. Əli (əleyhissəlam)un -Əl özü peyğəmbərə ilk iman gətirən, həm birinci onunla namaz qılan və Quran ayəsi nazil olanda da onun yanında olan və o cümlədən də peyğəmbər ümumi dəvət eləyəndə ilk ayağa qalxıb ona öz imanını elan eləyən şəxsdir. Əməldə də verdiyi şahadatını arxasında duran, qoran ailərinə əsasən, tarixə əsasən ömrü boyu zərrə qədər peyğəmbərdən əmrindən, qadağasından geriya qalmayan, peyğəmbərin bütün əmrlərinə tabe olan və özünün vurduğu kimi uşaq necə Böyük dalizə anasını dalizə düşür, peyğəmbərin arxasıca belə düşüb, bütün əməllərini peyğəmbərin əmirlərinə, Allahın buyruqlarına tabe edən bir şəxsdir. Və bir yandan da baxırıq, Həzrət Əleyhissəlamın kamil bir şəxsiyyət olmasına, dost düşmənin hamısını ətrafında əsasən Həzrət Əleyhissəlam ilə bir kamil şəxsiyyət olmuşdur ki, onu hansısa yalançı bir peyğəmbər başını aldatmaq üzrə istirəm, onun başını qatmaqla, onun şəxsiyyətini aldatmaqla Onu yalançı inandırmağıla heç kəs inandıra bilməz. Bütün elmləri bilib, ağlsa, bütün ağılların ən kəmilisi onda olub peyğəmbərdən sonra və Həzrət Əli əl-Əslam -Əl kimi bütün sahələrdə kamil olan elmdə, şücaətdə, qəzavətdə hər şeydə öndə olan bir şəxsin, kamil bir insanın bir nəfə iiman gətirməsi ondan xəbər verir ki, bu şəxs düzgün şəxsdir. Sadə bir insan onu iiman gətirməyib. Hazrat Ali (ə.s.) kimi bir şəxsiyyət ona iman gətirib. Deməli, həzrət Ali (ə.s.) iman gətiribsə, bu əbəs deyil, boş deyil. Bu ayənin izahıdır. Allah şahadat verir və həzrət Ali şahadat vəkiləsən peyğəmbərsən. Hadisəni özü müxtəlif formalarda nazil olunmuşdur. Peyğəmbərimizdən və o cümlədən əhləbeytdən Allahun salam olsun onlardan buyururlar ki, kitab elmi olan şəxs Təb elminə malik olan şəxs bu ayədə Hzrət Əli əleyhissalamdır. -Əl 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 Mən o hadislərin arasından birini diqqətinizə çatdırıram. Peyğəmbərimizin sahabəsi Əbu Said Xudri peyğəmbərdən nəql edir: "Mən peyğəmbərin xidmətinə yetişmişdim və o həzrətin kitab elmindən bir qədər bilən şəxs barəsində bu şəxsin kim olduğunu soruşdum. Qurani-Kərimin Nəmir surəsinin 40-cı ayəsində Süleyman peyğəmbər ətrafındakılara üç tutur bilqəisin taxtını gətirməkdən ötürü Orda bir nəfər ifrit o, yerindən qalxmamış amma digər bir şəxs ki deyir göz qırpımında onun taxtını mən neçə e, uzaq kilometrdən gətirirəm taxtını Quran onun haqqında belə deyir. El-ümum minəl kitab o şəxs kim idi? Əllədir indəhu ilmum minəl kitab onun yanında kitabdan bir elim var idi. O şəxsin özü taxtı bir göz qırpımında gətirdi. Quran ayəsidir. Peyğəmbərdən bu ayə barəsində soruşdum. Peyğəmbər buyurdu: Süleyman peyğəmbərin yanında Nəml surəsinin 40-cı ayəsində bir göz qırpımında Bilqəisin taxtını gətirən o şəxsin özü qardaşım Süleymanın vəziridir, Asif ibnə Bərxiyadır. Sonra peyğəmbərdən Rəd surəsi, bizim danışdığımız surə, Rəd surəsinin axırıncı ayəsini soruşdum ki, bəs "Mə'indəhül-kitab" kimdir? Kitab elmi yanında olan şəxs kimdir? Diqqatla baxın. Orda kitabdan bir elm əlində var idi. Bilqesin taxtın bir göz qrupunda gətirdi. Amma Ra's surəsində Allah deyir, "Kitab onun yanındadır. Bütün elimlər onun yanındadır. Bütün kitab onun yanındadır." Peyğəmbərdən soruşdum. Peyğəmbərimiz burdu ki, "Amma bu ayədə olan şəxs Zaka axı, o mənim qardaşım Ali ibn Abi Talib. Ali ibn Abi Talibdir." Peyğəmbərimiz də təsdiqləyir və müxtəlif hədislər bu barədə var. Mən bir neçə kitabları adın qeyd edilirəm. Qurtubi təfsir alimidir. El-Camiu li ahkamil Qur'an, o cümlədən təfsirlərdən Tafsir Bahrul Muhit, o cümlədən Tafsiru Ruhul Ma'ani, Alusi, Şawahidü't-Tənzil, Haskani Hənəfi, Cəlaləddin Suyuti'nin El-İtqan kitabında və müxtəlif digər kitablarda naql olunmuşdur. O cümlədən Əhləbeyt alimlərimizdən Allahın salamı olsun, peyğəmbərə (s.ə.s) onun Əhləbeytinə buyururlar ki, Qur'an-ı Kəriminin Ra'd surəsində Allah Cəli bütün elimlər kitab elmi şəxsi yanında dır. O Həzrəti Əli (əleyhissalam)dır. -Əl İndi bu ayə ilə bağlı bir neçə nöqtə işarə vurum, söhbətimi üçünəşdirim. Baxın. 1-ci budur. Ayənin özündə "ində hukəlməsi var. Kitab elmi onun yanındadır. indəhu onun yanındadır. Ancaq və ancaq onun yanındadır. Deməli həmin o elm peyğəmbərdən sonra Sağ olan insanlardan ancaq və ancaq Həzrət Əlinin yanındadır. Ayə deyir ki, bu adam bir nəfər, elə bir şəxsdir ki, bu elm hərəkətə verilməyib. Bütün sahabelərdə yoxdur bu. Bu onun yanındadır. Onun yanında ancaq onun yanında. 2. Suranın özündə kitab kəlməsi əlif lamla işlənmişdir. Bütün kitab elmi onun yanındadır. Kitabın bəzisi yox. Bütün kitab Yadınızdadırsa, Nəml surəsində Asif Süleyman peyğəmbərin vəziri, bilqəisin taxtını bir göz qırpımında neçə kilometrdən gətirən insanın özü o kitabdan elin vardı. Elmu minəl kitab. Min dandan kəlməsidir. Kitabdan yanında bir elin var idi. Amma ayə isə Hzrət Əli ilə bağlı buyurur ki: "İndəhu ilmül kitab." Elmi lü kitab. Bütün kitabın elmi onun yanındadır. Bu 2-ci nöqtə. Necə ki İmam Sadiq ağamız buyurur ki, onun elminin, Hazretənin elminə olan nisbəti daryadan bir damcının ağcaqanadın milçayın qanadın üstündə olan damcıdır. Baxın, İmam nə qədər elmə sahib olub? 3 kitabdan məqsəd Quranın zahirini bilmək deyil. Əgər Quranın zahirini bilməkdirsə, onu çox adamlar bilir. Bu günlərdə bilənlər var. Peyğəmbərin dövründə və bu gün də Quranın əzbər bilənləri var tərcüməsini bilənləri var. Qurana təfsir yazanlar var. Bu Quranın zahiridir. Amma Qurani-Kərim-in lövh-u məhfuzla Allah ona kitab deyir. O kitabın yanında olan şəxs deməli mühüm adamdır. Bütün elimlər yanındadır. Quranın təkcə zahir elmi yox, batini də, məxfi elimləri də, sirləri də, gələcəkdən xəbər verməyi də bütün elimlər Qurandadır. O kişinin yanındadır. O şəxsin yanındadır. 4. O adamın özü Allahdan sonra onun şahadatı gəlməşdir. Baxın, peyğəmbər, peyğəmbərin peyğəmbərliyə Allahın şahadat verməsi kifayətdir. Allah deyirsə peyğəmbər də ona möcüzə verirsə kifayətdir bizə qardaşlar. Amma Allah Taala özündən əlavə ikinci şahid kimi yox. Ki bir şahid kifayət etməsin. Əstəğfurullah. Allahın şahidliyi. İkinci şahidə ehtiyac olsun. Necə ki İslamda bəzi yerlərdə şahid olmaq üçün bir nəfər yox, iki nəfər lazım olur. Xeyr, burada vəkəlməsi işlənmişdir. Bağlantıdır. Allahım və Hzrət Əli -Əl (ə.s.)-ın o şəxs ki, elm kitabı yanında dır, onun şahadat verməsi kifayətdir. Belə bir şəxsin Allahın yanında qərar tutması, Allahın şahadatinin yanında Hzrət Əli -Əl -Əl (ə.s.)-ın şahadatla gəlməsi o imamın Allah dərgahında uca məqamından xəbər verir. 5. Bir adam ki, onun şahadəti Quran-ı Kərim mənasısan, Allahın adının yanında, Allahın şahadat yanında gəlmishdir. O adam məsum olmalıdır. Böyük şəxsiyyətdir. Allah şahadat verir. Allah heç vaxt yalana, əstağfurullah, doğru olmayana şahadat verməz. Allah həmişə doğru, düzgünə şahadat verir. Ondan əlavə Allahın yanında şahadat verməyə layiq olan şəxs səhvdən, xətadan, günahdan uzaq olmalıdır. Əgər o şahadatində şahadat verməyində səhv eləyərsə, onun haqqı yoxdur Allahın yanında. Adı qeyd olunsun, şahadatı gətirilsin. Deməli o şəxs məsumdur. 6. O adam həm də rəhbərdir. Peyğəmbərdən sonra bütün elimlər yanında olan, peyğəmbərdən tutsqura bütün şəxsiyyəti üstün olan, məsum olan elimlər yanında olan şəxs rəhbərliyə layiqdir, yoxsa dəfələrlə bilmirəm deyənlər. Ki bilirsiniz ki, İslam dünyasında peyğəmbərimizdən sonra o çox xəlifələr özləri etiraf ediblər ki, biz çox şey bilmirik və Hazret Əlidən sonra o şey bunlar. Və digər hədislərə baxdıqda peyğəmbər buyurur: "Mən elmin şəhəri Əli onun qapısıdır." Deməli bilin qardaşlar, həmin o qapı Həzrət Əlidir. Əlmin şəhərin qapısı, bu ayədə də ən savadlı şəxs və insanlar arasında ən savadlı bilikli olan qabaqda olmalı, biz onun arxasıza gedib, o bizə rəhbər olmalıdır. Biz ona tabe olmalıyıq. Son. Əhləbeyt imamlarımızdan mərhum təfsir alimi Bəhrani özünün təfsir kitabında Həzrət Əli (s.ə.) ilə bir hədis təqdiri, onu deyim söhbət məqunlaşdırdım. Baxın görün nə buyurur. Həzrət Əli (s.ə.) Üzrə tutup cəmiyyətə sual verir. Sizin peyğəmbərləriniz Allah qatında hörmətlidir, yoxsa Süleyman peyğəmbər? Ətrafda ayılanlar hamısı deyir ki, əlbəttə ki, bizim peyğəmbər, son peyğəmbər Hz. Məhəmməd sallallahu alayhi və alihi və səlləm Süleyman peyğəmbərdən üstündür. Bu bütün müsəlmanların əqidəsidir. Sonra Hz. Əleyhissəlam üzün tutup cəmiyyətə ikinci sualı verir. Buyurur ki, onda Sizin peyğəmbərinizin də canişini Süleyman peyğəmbərin canişinindən üstün olmalıdır. Əgər bizim peyğəmbər Süleyman peyğəmbərdən üstündüsə, Həzrət belə buyurur: "Onda o üstün olan peyğəmbərin canişini də üstün olduğu peyğəmbərin canişinindən üstün olmalıdır. Yoxsa onun canişini ondan bərabər olmasa, onda nə oldu? Peyğəmbərimizin özünün canişinin Aşağı səviyyədə hesab olunması peyğəmbərə də xəlal gətirə bilər. Sonra Hz. Əli (r.a.) buyurdu. Çünki Süleyman peyğəmbərin canişini Asif ism-i əzəmdən bir ad bilirdi. Allahın adını onun ixtiyarında bir ad verilmişdi. Bir hərfi bilirdi. Allah Taala onun üçün bunu yaratdı. O bacardı Bilqəisin taxtını bir göz qırpımında gətirsin. Ancaq bizim yanımızda Allahın 72 adı var. 72 hərfi ismi əzəmi bizim yanımızdadır. Bir adından başqa o Allah'a məxsusdur və Allah onu heç bir yaradanlarına verməmişdir. Allah bizi bütün ilm kitabı yanında olanı həzrətə tanıyanlardan qərar versin. Və assalamu alaykum və rahmetullahı ve bərəkatu.